güc toplamaq üçün əlbəttə ki, düzgün siyasət aparılmalıdır. Son 17 il ərzində mənim fəaliyyətimdə ölkəmizin gücləndirilməsi, beynəlxalq müstəvidə mövqelərimizin möhkəmləndirilməsi, ölkə daxilindəki proseslərin müsbət məcrada getməsi əsas vəzifə idi. Heç bir təzyiq, heç bir təhdid məni bu yoldan döndərə bilmədi. Çünki bir amalım var idi. Güclü Azərbaycan qurmaq, torpaqlarımızı işğaldan azad etmək. Bu sözləri Prezident İlham Əliyev Dünya Azərbaycanlılarının Həmrəyliyi günü və yeni il münasibəti ilə müraciətində deyib. Biz bu il ərzində böyük nəhəng layihələri icra etdik. Bu layihələr bizə imkan verdi ki, biz iqtisadi inkişaf baxımından dünyada qabaqçıl yerlərdəyik. İqtisadi inkişafın templərinə görə son 17 il ərzində Azərbaycan dünya miqyasında birinci yerdədir. Eyni zamanda biz öz siyasətimizlə Ermənistanı zəiflətməliydik və bunu gizlətmirdik. Mən təkcə bugün bunu demirəm. 10 il bundan əvvəl demişdim ki, nə qədər ki torpaqlarımız işğal altındadır, biz Ermənistanı bütün layihələrdən, bütün regional təşəbbüslərdən məhrum edəcək, onları təcrid edəcək və bunu etdik. Baxın indi Avrasiyanın enerji, nəqliyyat, kommunikasiya xəritələrinə, bütün bu yollar ölkələri birləşdirən, ölkələr üçün böyük fayda gətirən layihələr Ermənistandan yan keçib. Kim bunu edib? Biz təzyiqlərə baxmayaraq. Mən bir dəfə demişəm, bir də demək istəyirəm ki, hətta Bakı-Ceyhan neft kəmərinin çəkilişi ilə bağlı bizə qarşı əsassız ittihamlar irəli sürülürdü. Sanki biz təbiəti burada çirkləndiririk, ekoloji tarazlığa ziyan vururuq. Nə üçün? Çünki bu layihəni dayandırmaq üçün, yaxud da ki, bu layihəni Ermənistan ərazisindən həyata keçirmək üçün və bizim o təqdirdə əl qolumuz bağlı olacaqdı. Bizim bütün neft və ondan sonra qaz ixracımız Ermənistanın əlində olacaqdı. Mən buna razı ola bilərdim. Əlbəttə ki, yox. Ona görə də təzyiqlərə məruz qalırdım. Bəzi ölkələrin istəklərini yerə vururdum. Çünki bu istəklər bizim milli maraqlarımıza zidd idi və 44 gün davam edən müharibə göstərdi kim kimdir, kim kimin dostudur. Azərbaycan xalqı bunu yaxşı görür və bilir. Mən isə bunu çoxdan bilirdim. Ona görə hazır idim ki, bütün şər böhtana, bütün təzyiqlərə, bütün təhdidlərə hazır idim. Bir amalım var idi, güclü dövlət yaratmaq, torpaqlarımızı işğaldan azad etmək, ədaləti bərpa etmək.